Xəzər rayonu Türkan qəsəbəsi, Bağ 52-də yaşayan Emir Vafər Əhmədağaoğlu. Mən yenə sizə təşəkkürlər edirəm ki, dəfələrlə müraciət eləmişəm çəkiliş qrupasınıza da. Heç kim bu icra həkiminin nümayəndəsinin müavini Rahilə tapşırıq verilib. Heç bir qurum bura bıraxılmır. Onlar bıraxmırlar da, o baş ağrısı olurlar da sonra. Ona görə də təzik gəlirlər, daha doğrusu. Bizim ümumi problem Xəzər rayonunda yersizlikdir. Çox sağ olsun möhtərəm prezidentimiz hər şeyi sərbəst bıraxıb. Qaz rayonlara, dağlıq yerlərə verilir, işıq verilir. Ancaq mən Bakıda ola-ola, Bakı sakini ola-ola, dedə-baba torpağımız ola-ola, mənə nə sənətləşdirirlər, sənət verirlər, mənə nə qaz verirlər, nə işıq verirlər. Sonra araşdırıram, deyirlər ki, buranın yesi var, Babək adlı şəxs. Kimdir bu Babək, nə dokumenti var? Gedib əlim-əlim Qorətdələ çağırıb məni 2017-də. Uşaqlar yığıb aparmışam ki, Qorətdələ gedən salamat dala qayıtmıyır. Onu bilirik. Uşaqları yığıb aparıb getmişəm. Uşaqla, yoldaşımla bərabər. Əlim-əlim çox aşağı yuxarı danışıb məyinə. Görüb ki, heç cür bata bilməyəcək. Qanunsuz işlər görüblər. Getirib Ayxani Arazın oğlunu sud ispanet elin. Çağırı bura. Araz gəlib, Arazın oğlu Ayxan gəlib. Danışmışam dərdimi. Deyir, görsən Ayxan müəllim hüquqlarını bilir. Mən buna heç nə eləyə bilmərəm. Ondan sonra gəliblər, Babək hələ gəlir, gedir lotu ilə, bir gün Ayxanın paqonları ilə. Bunlar kimlərdir, nələrdir, nə qurumdur bunlar. Dövlətsizlik bilib istifadə edirlər. Sizin evin sənədləri varmı? Bəli, məndə də burada sənədləri. Rahilə icrayı səyir etmişəm icra hakimindən görüşünə. Qabul eləmirlər. Axırı Eşəm müəllimin yanında olmuşam. Söyləyib, Rahil bir ağızdan getirib telefon zənginə. Deyib ki, o şəxsin dokumentləri yoxdur. Amma bu mənim qanunlu olaraq, bu mənim ordeliyim. Bu mənim ordeliyim. Qoyur bura. Çökün, öz adıma olaraq. Bu mənim öyümün sühdə kubçası. Obşinin ağada olub 25 sort. Bula öz yanlarından bölüblər yerimi. Babəkə dokument necə veriblər, necə saxta veriblər, mənim başım çıxmıyor. Mən buna əsasən deyirəm ki, Babəkin hardan ola bilər ki, vərəsəli haqqı Ağbacı xanım qardaşından aldıqmı deyə qardaşı ölmüşdü, dokument verə bilmişdi. Çerezlatarus vərəsəli haqqını Ağbacı mənə verir. Bu da Arif ölənin qardaşı vərəsəli haqqını mənə verib. Deməli, bu 25 sortdan 10 sort Ağbacının idi, 12 sort Arifin. Zeyn, Ramizin. Ramizin, rəhmət deyin. Rəhmətə gedəndən sonra Arif öz vərəsəliyi poyunu, qardaş. Bunu təsdiq eləyib, mənə verib. O da ki, bacıya məxsus ki, qardaşı söyülməsin deyə pul alıb, halallığını görüb, təmənnasız bunu mənə verib. Mənim şikayətim Xəzər rayonunu icra hakimi, icra hakiminin nümayəndələri işlərə düz baxılmıyır. Kimin də torpağı satılır, əncə bula torpaq alğı satxısına məşğulu. Kimin də torpağı satılır, deyir ki, bizə məxsus deyil, ged məhkəməyə. Bax, hal-hazırda Allah ilə nəvzi rəhmət edilsin, atam rəhmətdik. 94-cü ildə mənim üçün o pay vardı, torpaq payları veriləndə Fərəcovun dokumenti elimdə. Ancaq bu yeri də Rahil verib Telman adlı şəxsə qonşuluqdur deyə mənimsiliyiblə. 25 sot bacımın idi, 25 sot mənim. 50 sotdan ibarət bu dağa sahibkarlıq eləyir orada Telman. Hamımızı da qor, yaxın bıraxmıyır. Sağlanma ilə zanla hədəliyir. Gedib dəfələrlə Usaskoviya, Allah baxış müəllimə. Sonra bir dənə Ağazev vardı burada, Usaskovi. Ona müraciət eləmişəm, dokumentimi də göstərmişəm ki, yer mənimdir. Deyirlər ki, yer sənindir. O kişi o da əziyyət çəkib, eləyib, alıb. Kimdən alıb? Rahildən. Necə alıb? Rahil necə dokument düzədib saxta olaraq? Bir dənə xahiş edirəm, dövlət onları araşdırsa, görsün ki, bu məmurlar necə kasıblara əziyyət verir. Hal-hazırda deyir ki, xəstəlik var, o virusdur, nədir? O virus nədən əmələ gəlir soyuqdan? Mən balamla bu dəqiqə gördüyümüz kimi qaz tapmıram, istilik tapmıram. Ağaclar vardı, odun vardı, kesmişdim. İndi onu da tapmıram ki, mən yandırım. Mən neyiniyim? Anisanitariya gedib kusada göstereceğim size, töküblə belediye ona bakmıyor.
necə tökürlər zizibil bu dağ ordudur. Xanım gələndə sürəyinləri söhbət oldu ki, xanım məhəlləyə gələcəkdi şeydi ailəsinə görə. Onun qərar da vermişdi ki, ev versin o şəxslərə şeyd ailəsinə. Rahil yalandan aldı boynuna, hindiyə zəng içində daş tökülüb, ne tikilib, ne bir şey, onda işim yoxdur. Xanım gələndə bir dənə zibil yeşiyi gördü, gittik şükür Allah'a ki, məhəllə də o zibil yeşiyindən zəliyə görə. Elə ki, xanım gəlmədi, o zibil yeşiyi yenə getirilib, gedib oyulub kənsəvənin qabağında. Bunu kənsəvəti için verilmiyib. Aparat ne yapardılar? Bəli, burada zibil yeşiyi yoxdur. Anı sanitariya baş alıb gedib, bunlar hamısı xəstəliydi. Mən xəstəliyəm. Belə şeylərə fikir versin, biz kasıbların səsinə səs versin. Mən gedmişəm dəfələrlə müraciət eləmişəm işsizlikdən. İşim yoxdur. İndi hal-hazırda xəstəlik evdə qalın. Mən balama nə yedirdim? Mən vadarım, gedim kimin sütkanını soyum ki, getirim balama ac qoymayayım. Hansı pulla? İndi xəstəlikdir deyə mən oturmalıyam evdə. Kimdən? Gənə sağ olsun mənim bəzi qoşularım ki, atlarını da verə bilərəm lazım gələndə, nömrələrini də verə bilərəm. Biri kömək elədi, tövlə tikdi ki, sahibkarlıq eləyək dövlətin zeynə. Gəldilər, dilək yeri onu deyil, ortaqlığı qaçdı. Biri gəldi, göl atdı, balıqçılıqla məşğul, bu kiçik biznes sahibkarlığına. Gəldilər, dilək yeri onun deyil, siz neyiniz burada? O ortaqlığı qoydu, qaçdı. Yenə dəstəyimi qoyum, söyləmədilər, mən çoxdan məhv olardım. Yenə sağ olsun, yaxşı qonşular ki, elindən keçəni məhz edilir, mən də onlardan xəcalatlıq olmam ki, bağlarını nəzarət edirəm, kömək edirəm, bağbanlıq edirəm. Uşağımı çöreğinin pulunu çıxarım. İndi hal-hazırda bu xəstəliyin əlaqıda. Mən hara gedim, ayıta hara gedim.